Sabah bu hadisə mənim də başıma gələr, bilər. Gəlin gəlib, məndən ev tikməyibdi ki, məndən ev tələb eləsin. Onu mənim oğlum yaşatmalıdı, mənim nəvəmi. Amma yenə də mən heç vaxtı nəvəmi aparıb imtina etdirmərəm. Deyərəm, vermirəm. Açıq-açıq. Bilirsən, yox, elə dur. Axı, vermək istəyirəm. Mən bunların xəsiyyətini bilib. Əvvəl anasına dedim, onun telefonunu ver, dedi, mənim heç kimə telefonumu vermə. O, kimlən ki xəbər göndərmişdir. Sonra bəyləri telefonunu verdilər. Bu da o yekə uşaqdır, 18 yaşı var. Mən də istədim ki, anası həll eləmək istəmir balam, mən öz uşağımla həll edəcəm. Bu sizindir, sizin qanınızdır. Sizin canınızdır, onu kimsə sizdən ayıra bilməz. Mən bunu bilirəm, mənim 70 yaşım var. Hədə bilirsən sən, bilirsən sən. İndi bir şərtim var. Şərtini de. Şərtim o üzür istəməlidir. Onun əvəzinə mən istəmirəm. Yo, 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 mən qabul edəmərəm. Başqa da bir dəqiqə, bir dəqiqə. Yaxşıdan durub çıxıb gəl. O! Oturun, oturun, siz oturun, səbirli olun, səbirli olun, oturun. Özü, üzür istəm, oturacaq. Otur, mən çıxacaq. O üzür istəməlidir. İmindoş sizə demirəm, sənə göndərərəm onun danışdıqlarını. Nömrəm, WhatsApp-u ver, mən göndər. Onda sən rəyivi tamam deyişərsən. Lap yaxşı, bircə dəqiqə. Qızım, göndər, WhatsApp-u ver, mənə çıxarda. Sən də deyəsən Bakılı qızısan. İcazə verim danışıqda. Verərsən mənə, mən göndərərəm sizə. Onda görərsən, nələr var orada. Bircə dəqiqə danışım. Hələ ki, sən o gündən çox danışmışsan. Dedim, şərtimi dedim, mən də şərtinlə danışıram sənin. Bizcə dəqiqə. Deməli, Xoşqədəm xanım, 2010, 2011, nəsə o ərəfələr, 2014-də qədər mən bunları əslində narahat eləmişəm, düz deyir. 2014-də, 2013-ün axırı, 2014-ün əvvəli, ondan sonra da şey olubdur, yəni uşaqın xəstəliyinə bağlı İrana getmişik, Naxçıvana getmişik, nəsə. Ondan sonra narahat eləməmişəm. Amma o vaxta kimi bəli, narahat eləmişəm. Mən hər dəfə o uşağın atasına zəng vurub deyəndə ki, Fərhad, belədir, belədir, mən nəyimə lazımdır, şeydir, mənim vəziyyətim şeydir, mən çıxa bilmərəm, gələ bilmərəm. Yox, yox, anama zəng vur. İndi Xoşqədəm xanım, mən də zəng eləyirdim anıya. Anıya zəng vururdum, ana deyirdi ki, özünüzün problemi də özünüz bilərsiniz, üzümə telefon bağlayırdı. Pis vəziyyətdə. Mən o əsəblə, o streslə, o şeylə, bəli, mən ağza gəlməyəcək sözlər istifadə eləmişəm. Demirəm, eləməmişəm. Əsəbimdən eləmişəm. Bəli, mən də o səsə dinləyəndə çox utandım. Yox, indi bircə dəqiqə, indi bircə dəqiqə, Xoşqədəm xanım. Və o əsəblə elədiyimə görə, hisslərimi cülovlamadığıma görə, həqiqətən, yəni bir... Anam yaşındadır, çünki onun ilk övladı ilə mənlə yaşıdır. Mənim anam yaşındadır. Ana ilə bala da üz-üzə gəlir bəzən. Mən anamla da neçə dəfə üz-üzə gəlmişik. Bəylər üçün davamız da olub, söz-söz bəltimiz da olubdur, çox şeylərimiz olubdur. Ana ilə balanın arasında da söz-söhbət ola bilər. Və mən o keçmişdə elə bir qaynatama keçmiş, qaynatama keçmiş, qaynanama. Allah qaynatama da rəhmət eləsin keçmiş qaynatama. Təhqir elədiyim üçün, o sözlərdən istifadə elədiyim üçün, hisslərimi cilovlamadığım üçün üzr istəyirəm. Fatma xanım, bravo, bu sənin böyüdüyüm. Bu mənim istədiyim, mənim şərtim budur. İnanın ki, və bunu bir ana olaraq istəyirəm sizdən həqiqətən. Çünki mənim də övladım var, mənim sabah başıma nə gələcək, mən bilmirəm. Mənim çünki övladım 2-3 il sonra evlənəcək. Mən bilmirəm, mənim qarşıma necə gəlin çıxacaq. Həmən o evladım üçün, həqiqətən. Sizin qarşınızda başlayıram və sizdən üzr istəyirəm. Mənim şərtim budur. Bunu əvvəldən deyəcəkdi. Yox, burası əlimi də öpərəm. Bir ana olaraq onun əlimi də öpərəm. Halal olsun sən. Həqiqətən. Halal olsun Esmira, bu sənin böyüklüyündür. Halal olsun. Gəl bura oğlum, gəl. Gəl, gəl nənənin yanına. Pisli olmuşam, əsəbi olmuşam. O özü bilir mən ona necə olmuşam. Yox, halal olsun sənə. Esmira. Evliykən çox gözəl mənə baxıb, anamdan da gözəl mənə baxıb. Mən bunu inkar eləmirəm. Budur, budur, barışıqdır, məhkəmə nədir? Amma yox. Onlar nədir? Siz hamınız birsiniz, o qadının balasının yadigarıdır.